Bugün Hadrutun işğaldan azad olunma günüdür. O Hadrutun ki, onlarla, bəlkə də yüzlərlə Azərbaycanlının ölüm fərmanı məhz burada verilmişdi. Hələ 1990-cı illərdə Yerevandan və MDB ölkələrindən, habelə Livan, Suriya və Fransadan gələn terrorçu erməni dəstələri Xankəndi və xüsusilə Hadrutda yerləşdilər. İlk olaraq sözü gedən yaşayış məntəqələrindəki azərbaycanlıların gözünü qorxutmaq üçün evlərini yandırırdılar. Sonra daha böyük cinayətlərə imza atdılar. Ətraf kəndlərdəki azərbaycanlıları oğurlayıb öldürür və yol kənarına atırdılar. Elə bununla da azərbaycanlıların yaşadığı kəndlərin işğalına start verildi. Bəli, digər yaşayış məntəqələrinin işğal tarixi 28, 29, 30 il olsa da, Hadrutun işğal tarixi hardasa 31 ildir. Çünki 1990-cı ildən sonra azərbaycanlıların bu qəsəbəyə gediş gəlişinə icazə verilmirdi. Ermənistan silahlı qüvvələri qoşunların qarşı durma xəttində Ohanyan səddi boyunca sərhədi keçilməz bilirdisə, Hadrutu da alınmaz qala hesab edirdilər. Lakin 27 sentyabrda başlayan Haqq savaşının 13-cü günündə Hadrut tamamilə Azərbaycan ordusunun tam nəzarətinə keçdi. Füsunkar təbiətə malik olan Hadrut qəsəbəsinin işğaldan azad olunması hərbi əməliyyatında iştirak edən hərbi qulluqçuların dediyinə görə məhz qəsəbəni gördüyünüz bu dağlardan aşaraq gəlib işğaldan azad ediblər. Hadrut onlar üçün bir alınmaz bir qala idi. Nəyə görə? Çünki Hadrutun relyefi olaraq tamamilə dağlıq bir ərazidir. Və bu dağlıq ərazidə ancaq və ancaq dağlar üzərinə hərəkət edə bilərsən ki, heç bir şəkildə buradan ağır texnikalarını hərəkət etmiş olmaq döyüş şəraiti olaraq uyğun deyil. Çünki o yol güzəgahının qərbində və şərqində istikam qurğuları, onların ciddi hazırlıqları var idi. Də yürüşmənin gözlərinin əksinə oldu. Mən döyüşlər haqqında onu deyə bilərəm ki, elə bir təsəvvür yaranmamalıdır ki, Azərbaycan ordusu gəldikdən sonra erməni öz sursatını, döyüşünü, silah sursatını qoydu qaçdı. Azərbaycan ordusu gördüyümüz əraziləri əzəmətlə, iradə ilə döyüşərək alıb. Biz bunu bilməliyik ki, bir əskərin döyüş meydanında silah şərəfidir. O, Azərbaycan ordusu məcbur edib ki, erməni öz silahını, sursatını, tanklarını qoysun və öz döyüş meydanlarını tərk etsin. Biz yaxşı bilirik ki, 30 il ərzində Azərbaycan müharibə dövrü olduğu müddətdə Ermənistan həmin gördüyümüz ərazidə istehkam qurğuları qurub. Və Azərbaycan ordusu bu istehkam qurğularını darmadağın edərək erməniləri məcbur edib ki, erməni ordusu onların döyüşən qüvvələri bu torpaqlardan qaçsınlar və getsinlər. Cəbrəlin Süleymanlı kəndi istiqamətindən dağlarla Hadrutun sol cinahından Hadruta girdik və orada yolu bağladıq ki, düşmən digər qüvvələri ilə o istiqamətə hücum eləyə bilməsin. Düşmən kiçik qruplarla ara sıra müqamət göstərdi və bir neçə saat keçdikdən sonra axşam artıq Hadrut qəsəbəsinin işıqları keçdi və onların Hadrut qəsəbəsindən, ordumuz tərəfindən, komandanlıq tərəfindən çıxmalarına, mülki şəxslərin çıxmalarına icazə verildi və onların dırnaq arası yaratdıqları ordunun bir neçə kiçik qrupları qalmışdı. Onlar da məhv edildi. Bəli, Azərbaycan ordusunun, Azərbaycan kişisinin fərqi buydu. Xocalı, Qaradağlı, Ağdaban, Başlıbel, Ballıqaya kimi soyqırımlarının qisası onu törədən terrorçu Ermənistan ordusundan alınırdı. Mülki şəxslərdən deyil. Düz bir il bundan əvvəl hazırda çəkiliş apardığımız Hadrut qəsəbəsi rəşadətli Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində işğaldan azad olunmuşdu. İşğalda olduğu müddətcə bu qəsəbədə müəyyən dağıntılar, talanlar olsa da hazırda Hadrut qəsəbəsində həyat yenidən canlanmağa başlayır. Evlər bərpa olunur, qəsəbə müəyyən infrastrukturla təmin edilir. 9 oktyabr 2020-ci il Ali Baş Komandan İlham Əliyevin dəmir yumruq əməliyyatı Azərbaycan tarixi üçün yeni mərhələ oldu. Hadrutun azad olunmağı Ermənistan ordusunu pərən-pərən salmışdı. Geri çəkilən düşmən ən qısa müddətdə bütün işğalda olan torpaqları verəcəyini yaxşı bilirdi. Amma bunu xalqdan gizlədirdi. Həqiqətin ortaya çıxmasına isə çox az vaxt qalmışdı. Cəmi bir ay. Elgün Gəncimsoy, Arzu Quliyev, Fatma Zahid qızı, APTV, Hadrut.